Milyade çevla sen, dünya senin ola. Şansın olmasa havadı. Bir, məxsusən bu hanımların sinnedətdə, çünkü sen bir hanım kızı, bəli, izdivac eləyibdir, bir taza təşkilat ver, belə, baş ver, kız ötü, şans olsun. Diğerler işlerində məsum, şans olsun. Düz deyil, şans məsələdir. İndi bir təşkil eləyəcəm, görəsən ki, düzdür. Az cümlə, indi məsələn ranəndə, şoförüdü da, elə cəvainamə biydi. İndi gəbiyor maşına bak, Volvo F-dəvazda kantini, ayda bir dəvə yumuluyor tərəfə. Var, hə? Ay ışılıqlar. Hə? Mərzi geçiyor yana da, açıyor yana. Gələndə uşaqlara xarici, şampu, kap.